Noyabrın 28-i 3 aylık həbs qəti imkan tədbiri seçilən Kanal 13-ün rəhbəri Əziz Orucovun qızı Almazla olan duyğusal vidası sosial şəbəkələrdə ən çox izlənən və paylaşılan videolardan biri olub. Instagram, TikTok, Facebook və YouTube sosial platformalarda sürətlə yayılan bu video sosial media istifadəçilərini duyğulandırıb. Yüzlərlə insan videonu paylaşaraq öz düşüncələrini yazıb. Tamam. Helal. Yok geleceğim. Kuzum koy doktora geçsin gelsin. Gelirim kuzum gelirim. Ana kurban gel. Gelirim. Mati doktora geçsin gelsin sonuçta. Aşkım Allah'ım. Yaşı da mı koyun görev şu an yeter.